Əgər Qərb Ukrayna ətrafında yaranmış vəziyyətdən istifadə edərək döyüş meydanında vuruşmaq istəyirsə, bilsinlər, Moskva buna hazırdır. Bunu Sergey Lavrov Federasiya Şurasında onun yenidən Rusiya Xarici İşlər Naziri vəzifəsinə təyin olunması ilə bağlı keçirilən məsləhətləşmələrdə bildirib. Moskva dəfələrlə bəyan edib ki, Ukrayna böhranının həlli üçün danışıqlara hazırdır, lakin mövcud reallığı nəzərə alaraq. Deyə Lavrov əlavə edib. O həmçinin qeyd edib ki, İsveçrə artıq sülh danışıqları, o cümlədən Ukrayna üzrə danışıqlar məkanı kimi yaramır.